özünü Azərbaycan Xalq Hərəkatı adlandıran bir bölük axıl, qoca və yaşlı, məzmunca köhnə, nimdaş, formaca, nəzəri bulvar pijamalısı oturub özü üçün evci-evci oynayır. Hər biri də kişilikdən, mərdlikdən, xüsusi ləyaqətdən danışır və oponentini, rəqibini bu məziyyətlərdən məhrum olmaqda ittiham edir. Milli Azadlıq Hərəkatının lideri Nemət Pənahlı indi birbaşa efirdə İskəndər Həmidovla münasibətlərini özünəməxsus şəkildə izah eləməyə çalışır. Birbaşa efirdə indi yox. Yəni, bu efirə birbaşa getdiyi üçün mən onu belə təqdim elədim. Biz bir-birimizi kifayət qədər yaxından tanıyırıq da. Mən ta ki, İskəndər bəydən xoşum gəlmirsə, tənqidi fikrimi deyirəm, üzünə deyirəm. Yəni, mən İskəndər bəyin üzündə qardaş deyib, dalıca da o şərəfsiz hərəkəti heç vaxt eləməmişəm. Mən həyatımın dostluğu da kişi kimi eləmişəm, düşmənçiliyi də kişi kimi eləmişəm. Yəqin biraz gözlənilməz, bəlkə də yersiz göründü sizə, amma tələsməyin. Kiçik bir girişdən sonra hər şey öz yerini tutacaq. Deməli, qaçaq malçı xaos müxalifəçisi Qurban Məmmədov keçmiş daxili işlər naziri İskəndər Həmidovun təşəbbüsü ilə yaradılmaqda olan hərəkatı ələ keçirməyə cəhd edir. İskəndər Həmidovla artıq münasibətləri tam pozulub. Çünki hərəkatın rəhbəri olmağa sabiq nazir özü iddiaçıdır. Nemət Pənahlının isə İskəndər Həmidovla münasibətləri Qurban Məmmədovun provokativ təhriki ilə əvvəlcə kobud sürətə pozulub. Sonra İskəndər Həmidov bəzi xeyirxah adamların köməyi ilə Qurban Məmmədovun onun haqqında nə düşündüyünü öyrənir, Nemət Pənahlıya qarşı haqsızlıq etdiyini boyuna alır və hətta azadlığın köhnə aşığından üzr istəyir. Həftənin birinci günü, yəni sabah, artıq Nemət Pənahlının xalq hərəkatının üzvlüyü məsələsi yenidən müzakirə ediləcək. Daha doğrusu edilməlidir. Amma edilməlidirmi? Əfsanəvi nazir, ondan da çox əfsanəvi əməliyyatçının menüsuna. İskəndər bəy, sizə sonuncu dəfə kömək edirəm. Yaxşısı budur, daha rahat və qoca fəndi bir işlə məşğul olun. Məsələn, memuar yazın. İndi isə buyurun, bayaq eşitdiklərimizi bir daha yada salaq. Biz bir-birimizi kifayət qədər yaxından tanıyırıq da. Mən ta ki, İskəndər bəydən xoşum gəlmirsə, tənqidi fikrimi deyirəm, üzünə deyirəm. Yəni, mən İskəndər bəyin üzündə qardaş deyib, dalıca da o şərəfsiz hərəkəti heç vaxt eləməmişəm. Mən həyatımın dostluğu da kişi kimi eləmişəm, düşmənçiliyi də kişi kimi eləmişəm. İndi isə şərəfli Nemət Pənahlı, dost və silahdaşı İskəndər Həmidov haqqında. Ümumiyyətlə, özünün yaradıcılıq planları barədə. O, nə eləmək fikrindədir və bu hərəkat adlandırılan növbəti qara güruha niyə qoşulur? Mən getmişəm, mütləq gedəcəkdim də orada elədir. Və İskəndər də getməyəcəkdi, aldanacaqdı, nə oradan elan edəcəkdi. İskəndər gəlmədi, nə dəli elədi. Və orada sən çıxıb onu deyəndə ki, bəli İskəndər burada yıxmalı, ona görə də bura gələ bilməzdi. Və İskəndərin bura gəlməyə üzü yox idi. Mən orada da sən deyirdim ki, biz xalq hərəkatını yaradırıq, ancaq İskəndər kimi adamlar yox. Xalq bizik. Biz orada deyirsən ki, bəli orada deyərdin ki, nəyə mətbən axılı? Biz xalq hərəkatında orada adamlar var, partiyalar var, hörmətimiz var. Ancaq İskəndər kimi cinayətkarla, İskəndər kimi rüşvətxorla, İskəndər kimi alçaqla yetməz. Onda İskəndərin beli qırılacaqdı. İkinci variant, orada çıxırsan, üzünə labor. Gəlmiş şey var, qardaş. Sən hansı haqqına, sən bu qədər Qarabağ qazisini tutub türməyə dolduran adam? Rüşvətxorun bir nömrəlisi sənsən, cinayətkarın bir nömrəlisi sənsən. Sən hansı haqdan danışa bilərsən, sənin bütün mahiyyətin, sən utanmadan, açıq şəkildə rüşvət almağından fəxr edən, dövlət səviyyəsində reket yaparan adam, səndən bezdik bu haqqı belətirdik. Qardaş, nə eləmək? Bax, orada Şirəndər Hoca birinci günü başlayır, oradan gedir durduma. Məndən aça bilmir, görsən aça bilmir ki, neyməti oradan çıxarır. İndi mən də deyirəm ki, sizin də orada gücüz var, orada götürək, gedirik, yaradırıq, mən gəlirəm şeyə, məclisə, İskəndərin anasını ancaq mən gəldim, orada təşkilatdandır, gəlirəm. 30 dənə nümayəndəni seçdim, sənədlə, subutla, protokoldan gələn məclisə. Məclisdə İskəndərin anasını ağladıram. Burada da xalq hərəkatını götürürəm və İskəndəri orada iti qovan kimi qovuram. Və burada getirmirəm ki, mən xalq hərəkatının içindəyəm, yaradıram. Orada da görürəm, İskəndər görürəm, hə, Nemətin arxası da gəldi, bu qədər qüvvət. Xalq da orada görəcək, o da canlı efirdə gedəcək. O görəcəkdir ki, İskəndər getdi, şov təşkil, onlarla çıxacaqam. Deyəcəm İskəndər, həmin o. Sən şərəfsizcəsinə elan elədin ki, evlaqda güya itəmir keçirsən,
Getmədin tədbirə, burdan da yalandan dedin, devlağı alıblar, mühasiriyə, qeynin quraq kimi. Ki, orada bərdiyə dedin, söz verdin, getmədin, mən də getdim, yaraddım. Onu xalq ərəcəsində məhdəb edəm. Orada ən azı o vəziyyətə gətirəcək ki, tutaq ki, orada mən durub çıxanda, misal deyirəm, ya o oradan durub çıxmalı deyil, ya da mən durub çıxanda zalın 70% çıxmalıdır. O qalmalıdır orada bambılır ki, orada onunla boğuyu nə deyilsin, sən kimsən, sən hansı haqqına danışırsan, sən avuqayıs deyildin, sən rüşvətxur deyildin, sən polan deyildin, neymət mən alım illə azadlıq hərəkəti başlayanda sən kim idin? Biz bu meydanlarda bu davranı aparanda, bu imperiya müstəqilliyi uğrunda mübarizə aparanda sən həmin imperiyanın rüşvətxor bir məmuruydun. Sən gəldin kimləri arxadan burada, sən gəldin neyməti tutun soxdun türməyə. Orada getdin döyüşən adamları arxada vurdun, Ələmşah kim olur? Ələmşahın da ən azı bu parlamentdəki çıxışamın yanındadır. Sən Ələmşah kim olur, arxadan vurdun, sən bunu elədin, burada törətmədiyin cinayət qalmadı, xalq hərəkatını səni kimi şakallar hörmətlə saldı. Niyə bunları göstərirəm? Ona görə yox ki, İskəndər Həmidov və ya Nemət Mənaxlının bu söhbətləri çox maraqlıdır. Yaxud sizə çox maraqlı ola bilər. Yox, əlbəttə. Boş söhbətlər də hamısı. Cəfəngat daşıyıcılar da hamısı. Mən sadəcə bu adamları özlərinə göstərmək istəyirəm. İstəyirəm ki, kənardan görsünlər ki, nə qədər qeyri-ciddi məşğuliyyət sahibləridir. Və bu adamlar dövlət rəhbərliyinə, xalq başına gəlmək iddiasındadır. Bu onun səsini yazır, o bunun səsini yazır. Təbii ki, nəhəng bir səs yazma studiyasındayıq. İndi isə təfəkkür fərqlərinə bir də baxaq. Çin, qlobal iqtisadi inkişaf prosesinin tərkib hissəsi olmaq ləzzəti və məsuliyyəti və İskəndər Həmidovun, Nemət Pənahlının, Əli Kərimlinin, Qənimət Zahidin, Sevinc Osman qızının, Gültəkin Hacıbəyli və başqalarının qafa beyin səviyyəsi. Bax, budur iqtidarın oponentlərinin içi beyni zəkası.